yeri bu təşkilat deyil. Deyildi. Buna dəfələrcə üzünə də demişdim. Hətta körün qurultayında gəl dostlardan varsa açıq səslə vurdum. Bir məmləkətin parlamentində oturan bir şəxsin burada gəlib keşikdən çox gözəl mən bizim siyasətimiz Əjdər bəy burada çox gözəl sərgilədi, başqa başqa sərgilədilər. Güney Azərbaycan davasında günkü gündə bir qism, yəni bizim o üç dənə əsas qoyduğumuz məsələlərdən biri Güney Azərbaycan. Azərbaycan parlamentinin üyəsi gəlib daşın içində hələ nə tək üzv olur idarə heyətində başqanlığa seçilir. Amma təəssüflər olsun, yəni bunu bu şəraiti yaradanlar oldular, yaratdılar, elə bir dəcdə təhizadədir. Övək qoymam, bağışlamam, yəni bu işləri daşın içində gətirməsinə, indi ayrı cür, hər nə cür görür də görürsün. Amma bunların hamısını biz, Səftər Rəhimur da var idi, məni ən daldan tutaqlayan biri o idi, idarə heyətinin içində qoydu getdi, bizim Rəşət bəyin, yəni parasını çəkəndən sonra o, bir sıra insanlar iki deyir o, nəcər deyəndən bilsək, şirin ətrafında yığışan bir məsələ idi. Bir sıra insanlar onun puluna görə təşkilatdan uzaqlaşdığına getdilər. Amma biz gəlin burada, listənin 10 qırağı, yeni 10 insanlar ki, gəncidirlər, fəaliyyət çatlarına, səmən İsa Sadıq bəylim istəyirəm onun içində olsun. Gəlsin yeni bir şeylərdir, bir fəaliyyətinə baxın. Ha görün, bu fəaliyyət, bu təşkilatı yeniləşdirməyə götürəcək və yox. Xağan bəy nəyə olursan olmasın biz görə, Məhməd bəy olmayan, Asif bəy olmayan, heç bir məsələlə, məcəl biz nə iş gördük dördürün içində? Asif bəy deyil, mən Türkiyədə filan işləri gördüm. O gördün, amma təşkilatın kişi deyildi. Bütün işləri orada olan cəmiyyətin işləri. Təşkilatın mətbuat xidməti vardı. Bizim dostumuz Teymur bəy. Hansı bir dənə mətbuatı, bir dənə yazı göndərdi, göndərmədi. Nədən? Məhməd Sədr idi. Hansı bir işləri gördü, heç iş görmədi. Ona görə gəlin, hani bu yeniləşdirməni, əgər qurultayda doğrudan qərarını aldıq, əgər o sistemi qoyduq təşkilatın içində, gəlin bunu da bir alataq. Qoy Məhməd üzv kimi, baxın görürlə, üzvlüğündə də bizə kimi çox zamanlar 2000-ci ildən Marmuda, Teymur bəy yadında, siz də yadınızda ki, gelir. Mənim də qonağım oldumlar. Orada da biz tanışdıq sənə. Orada da mən heç o kandidatımı vermədim. Onun surəçində də vermirdim. Nə qədər? Stokholmun özündə möhtəşəm bir qurultayın orada nəzir deyəndə yaratmasının başına gedənlərindən idim. Siyavuş da mənim yanımda idi. Bizim Aleks bəy var idi. Dostlar hamısı ən güclü qurultayı orada keçirdik. 400 nəfərlik bir dənə zalda qurultay keçdik. Böyük neçə nəfər ora bizim 4 dənə İsveçdə partiya var. Çox bəhərçilərdə biriniz arkadaşlar. Çox bəhərçilərdə. Çox bəhərçilərdə danışırıq da, amma irəliyə getməyəm. Mən orada 4 dənə partidən, böyük partinin nümayəndəsi gəlir. Əjdər bəy oradaydı. Hamısı gördülər. Bir-bir çıxdılar tribunla, danışdılar.